Ekskluziv olarak sesim.az saytı için. Seninle bir yerde olmuşuz yani, gör neçə illərdir görmürəm seni. İndi gəlib özün tapmısan məni, taleyə bax, mən ölüm qismətə bax. Taleyə bax, mən ölüm qismətə bax. Məncə bu dəhşətdir, üz-üzə gəlmişik. Bəlkə məsləhətdir, üz-üzə gəlmişik. Düzdür bu qismətdir, üz-üzə gəlmişik. Fürsətə bax, hələ bir fürsətə bax. Fürsətə bax, hələ bir fürsətə bax. Müslüm Production təqdim edir. Mən səni görmürəm. Sesim.az Valla xeyli ziyanı bağlamısan sən, şəhərdə çox məkanı bağlamısan sən, bir sözə restoranı bağlamısan sən, hörmətə bax, sən Allah hörmətə bax, hörmətə bax, sən Allah hörmətə bax. Zərrədə həyə ar yoxdur üzündə, bulundan danışırsan hər sözündə, göd ondansa güzgüyə bax özündə. Mənfiyə bax, hələ bir müsbətə bax. Mənfiyə bax, hələ bir müsbətə bax. Müslüm Production təqdim edir. Nə boş-boşuna vurursan sənə, Zakon talqaba teyirsən mənə, gəlsənə bəlkə bir ad verək sənə. Vəziyyətə bax, ged otur vəziyyətə bax. Vəziyyətə bax, ged otur vəziyyətə bax. Belə git-git fikirlərin daşını at, indi pulun əlindədir hörmət bunlar. Mən heç vaxt zakon etmərəm talqaba. Söhbətə bax, etdiyin söhbətə bax. Söhbətə Söhbətə bax.
ekskluziv olarak sesim.az saytında.